Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Fransa'da ermeni vandalları Azerbaycan'ın bu ülkedeki səfirliyinə baskın ediblər. Reportun haberine göre Fransa'nın hüquq mühafizə organları səfirliyin binasının mühafizəsini lazımınca təşkil etməyiblər. Bundan istifadə edən ermeni vandalları əvvəlcə səfirliyin qarşısındakı dəmir maniyeleri aşırdıblar. Sonra isə binanın giriş qapısını sındırmağa, içəri daxil olmağa çalışıblar. Ermənilərin qanunsuzluğunu əks etdirən video görüntülərdə yerli hüquq mühafizə orqanları əməkdaşlarının erməni vandalizminin qarşısını almaq üçün heç bir tədbir görmədiyi əks olunub. Fransanın erməni fanatları Azərbaycanın səfirliyinə baskın edirlər. Amma gəlin erməni barbarlarını bir kənara qoyaq, cənab Emmanuel Macron səfirlikləri qorumayan və təhlükəsizliyimizlə bağlı əsaslı tələblərimizə məhəl qoymayan Fransaya ayıb olsun. Azərbaycanın Fransadakı səfiri Rəhman Mustafayev Twitter hesabında yazıb.